Gədəbəydə qətl hadisəsi törədilib. APA-nın verdiyi məlumata görə, rayonun Arıqdam kəndində 1988-ci il təvəllüdlü Fariz Muxtarov boşandığı həyat yoldaşı 1988-ci il təvəllüdlü Mətanət Muxtarovanın başını kəsib. Cinayəti törədən Fariz Muxtarov hadisə yerindən qaçıb. Hazırda hüquq mühafizə orqanları onun tapılması istiqamətində əməliyyat tədbirləri həyata keçir. Məlumata görə Fariz Muxtarov Mətanət Muxtarova ilə 2 il əvvəl boşanmışlar. Onların 2 az yaşlı övladı var. Qətl hadisəsi Mətanət Muxtarovanın atası evində baş verib. Faktla bağlı araşdırma aparılır.